ki, məni bu həddə çatdıran Əcdarova Sara, Ramiz qızı, Suraxanlı rayon icra şöbəsinin rəisi, Nazim Nərmanov, Əzimxan, insanlar mən borcumu ödədiyim halda qarşı tərəfin xeyrinə qərar verirlər. Bu haqsızlıqdır, cənab prezident. Kanalımıza müraciət edən Aysima Səlimova bildirir ki, 2016-cı ildə Yeznəsi tərəfindən onun evi girov qoyulub və qarşılığında 33 min manat pul götürülüb. Lakin sənədlərdə 47 600 manata imza atıb. Şikayətçi deyir ki, o bununla bağlı şikayət etsə də hər dəfə işə eyni hakim baxır. O əlavə edir ki, götürülən pul vəsaitini tam ödəyib. Bütün bunlara baxmayaraq, Suraxanı rayon icra şöbəsinin rəisi Nazim Qurbanov bir neçə şəxslə birgə əlbir olaraq qanunsuz şəkildə onun evini dəyərindən aşağı qiymətə hərraca göndərib. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək kömək istəyir. Kanal 13 olaraq adı çəkilən şəxslərin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətinin öz dilindən eşidək. Xan qızı, Suraxanı rayon Yeni Günəş yaylası, döngə bir evərsə yaşayıram. Bu videomu çəkərək Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevdən xahiş edirəm. Mənim bu videomu baxsın, mənə köməklik göstərsin. Vizə prezidenti, birinci xanım, Mehriban xanımdan xahiş edirəm ki, iki uşağım var, mənə köməklik göstərsin. 2016-cı il Yeznəmiz Kərimov, Qasım Zöhrəboğlu'nun əliyinə yaşadığım ev girova qoyulub. Cənab prezident, 33 min manat pul götürülənib, amma sənətlərə 47 600 manat sənətlərə qol çəkildi. Cənab prezident, pulu tamamilə bağlamışam. Mənim Əcdarova Sara, Ramiz qızına borcum yoxdur. Tamamilə mən borcum bağlamışam. Amma Suraxanı rayon məhkəməsinə iki dəfələrinə şikayət vermişəm. Şikayətimə eyni zamanda eyni hakim baxır. Anar Qasımov, Səlimə Mirişova. İki dəfə şikayət versəm də iki şikayətlərimə eyni zamanda iki hakim baxır. Cənab prezident, mən bu adama borcum yoxdur. Mənim iki körpə uşağım var. Apellyasiya məhkəmə hakimi Emin Mehdiyi evdən çıxarma verdi. Xahiş edirəm, mən bu borcumu tamamilə bağlamışam. Mənim evimi qanunsuz şəkildə Suraxanı rayon icra şöbəsinin rəisi Nazim Nərmanov, Əzimxan Emilov, Əcdarova Sara Ramiz qızına əlbir olaraq mənim yaşadığım evimi hərraca göndəriblər. Mənim evimi ucuz qiymətə Əcdarova Sara Ramiz qızı öz alıb. Həm 47 600 manat pulumu alıb, həm də evimi alıb. Bu şikayətlə bağlı Ali Məhkəməyə şikayət versəm də Ali Məhkəmənin hakimi Ələsir Əliyev mənim şikayətimə baxmayaraq şikayətimi qarşı tərəfinin xeyrinə qərar vermiş. Əcdarova Sara Ramiz qızının xeyrinə qərar vermişdir. Mənim orada çatdırıb var ki, mənim bir təhkarım o qalıbdı ki, iki uşaqla öz yaşadığım evimdə özüm intihar eləyək öldürmək. Çünki mənim bu borcu bağladığım halda, ödədiyim halda Əcdarova Sara Ramiz qızı gündə qapma hücum eləyir. Gündə məni ölümdən hədələyir. İki körpə uşağım var. Xahiş edən mənim evimin geri qayıtmasına. Mən borcu ödəsəm də mənim evimi bu qadın qayıtarma. Sizdən xahiş edirəm ki, mənim evimin geri qayıtmasına. Mənə köməklik göstərəsiniz. Bütün orqanlara şikayət versəm də, cənab prezident, mənim şikayətimə baxmırlar. Çünki mənim fağır adamam, mənim pulum yoxdur qarşı tərəf. Rüşvət verirək bütün o şikayətlərimi, bütün işləri hamısını öz xeyrinə çıxartdırır. Məni bu həddə çatdıran Əcdarova Sara, Ramiz qızı, Suraxanı rayon icra şöbəsinin rəisi Nazim Nərmanov, Əzimxan Emilov və Suraxanı rayon məhkəməsinin Anar Qasımov, Səlimə Mirişova, Apellyasiya məhkəməsi hakimi Emin Mehdiyev, Ali məhkəmənin hakimi Ələs Əliyev. Bu insanlar mən borcumu ödədiyim halda qarşı tərəfin xeyrinə qərar verirlər. Bu haqsızlıqdır, cənab prezident. Mənim iki körpə övladım var. Mənim oğlum gələcəyin əsgəridir. Bu körpə iki uşaqla. Mən hara çıxım gedim, cənab prezident. Bu qadına 50 min pul, 33 minin qarşılığında bu qadına 50 min pul ödəmişəm. Bu Əcdarova Sara Ramiz qızının doğma qardaşı, Əcdarova Zaur Ramiz oğlu, Suraxanı rayon prokuroru, Suraxanı rayon polis idarəsi, Azərbaycan Respublikasının Rusiyasına ərizə verərək bildirmişdi ki, bu pulu götürən Kərimov, Qasım Zöhrəboğludur. Ya mənim yoldaşım bu puldan xəbərimiz yoxdur. O pulu götürən də odur, amma pulu valideynlərim tərtəmizə pulu bağlamışıq. Mənim təhkarım o qapısı ki, mənim iki uşağımla övümdə intihar eləmək. Çünki məni cənab prezident, hörmətli Mehriban xanım, sizdən xahiş edirəm, mənim səsimə səs verin. Xahiş edirəm, mənim yuvamın geri qayıtmasına mənə köməklik edin.